Hazırda Ermənistan baş naziri Nikol Paşinyan həyata keçirdiyi seçki kampaniyası demək olar ki, Ermənistanın kənd-kənd, şəhər-şəhər gəzir və düşünürəm ki, bu çox effektiv alınır və izləyirəm də onun seçki kampaniyasını daha effektlidir digər namizədlərdən, xüsusilə Robert Kosaryan seçki kampaniyasından. Xalq demək olar ki, sadə vətəndaşların da evinə gedir və xalq da onu dəstəklər və əsas da diqqət çəkən məqam ondan ibarətdir ki, siz də dediniz, daha sadə yerlərdə xalqın içində oturur, çörək yeyir və onlarla birgə olur. Həmçinin bir də diqqət çəkən məqam Ermənistanın hazırki xəritəsində, real Ermənistan konsepsiyasında bu təbliğ edir və həmin xəritələrin maketini də məhz vətəndaşlara verir və bununla da Ermənistan əhalisini mövcud reallıqlarla barışmağa, bu istiqamətdə maarifləndirici işlər də həyata keçirir. Hesab edirəm ki, hazırda Nikol Paşinyanın seçki kampaniyasına ciddi təsir edəcək bir qüvvə də yoxdur. Həmçinin ona təsir edəcək bir xarici qüvvə, bir Rusiyadır. Düşünürəm ki, bu da kifayət qədər güclüdür. Çünki kifayət qədər xalq Nikol Paşinyanı dəstəklər. Baxın, birinci mərhələdə aprel ayında keçirilən rəy sorğularında Nikol Paşinyan 36% səsi aldı. Müəyyən respondentlərin müəyyən hissəsi ona səs verəcəyini qeyd etdi. İkinci mərhələdə 47%, indiki mərhələdə isə 49%. O demək olar ki, respondentlərin səsini alır və demək olar ki, Ermənistan əhalisi onu dəstəklər. Amma onun rəqiblərinə baxaq. Məsələn, Güclü Ermənistan Partiyasının Samvel Karapetyan, o 10%, amma Robert Kosaryan isə 4%. Yəni, hesab edirəm ki, hazırda Nikol Paşinyan rəqibləri kifayət qədər Nikol Paşinyana ciddi şəkildə alternativ deyil və Nikol Paşinyan apardığı bu seçki kampaniyası Ermənistanın küçə-küçə, kənd-kənd gəzməsi onun müsbət imicinin formalaşmasına, xalqın etimadının formalaşmasına gətirib çıxarır və hesab edirəm ki, seçkiyə də bu istiqamətdə gedərsə və düşünürəm ki, o parlamentdə hökuməti quracaq səs çoxluğu da ala bilər. Düzdür, indiki rəy sorğuları onu tam parlamentdə hökuməti formalaşdırmaq, konstitusiya çoxluğuna sahib olmasına gətirib çıxarmır. Amma indiki templə gedərsə, proses onun tamamilə lehinə dəyişə bilər, konstitusiya çoxluğuna nail ola bilər. İndi Samvel Karapetyan ikili vətəndaşdır, onun rəqibi ikinci yerdədir. Rusiya və Kipr vətəndaşdır, onun namizəd olmağı çətin məsələdir. İndi Robert Kosaryan da bundan istifadə edir, Rusiyadan müəyyən dəstək və Samvel Karapetyan da tərəfdarlarını öz tərəfinə çəkməyə çalışır ki, Nikol Paşinyana rəqab olsun. Amma Robert Kosaryan da seçki kampaniyasını izləyirəm, zəifdir, kifayət qədər ona dəstək yoxdur. Çünki köhnə klandır, onun vaxtında Ermənistan iqtisadi blokada da olub, müharibədə olub və hazırda da Ermənistan seçki kampaniyası da sülh və müharibə tezisi arasında bir mübarizə gedir. Çünki Robert Kosaryanın sülh çıxışları, həmçinin Samvel Karapetyanın çıxışları Azərbaycana qarşı yenidən müharibə əhval-ruhiyyəsi, Qarabağ məsələsi. Amma Nikol Paşinyan seçki kampaniyasında Qarabağ heç vaxt Ermənistana aid olmayıb, Azərbaycanındır, qonşularla sülh müqaviləsi bağlamaq lazımdır, Ermənistanı inkişaf etdirmək lazımdır, qonşularla sülh, Azərbaycanla, Türkiyə ilə. Yəni, konsepsiyası buna uyğundur. Mən düşünürəm ki, məhz 7 iyun seçkilərində Ermənistan əhalisi iki variantda səs verməlidir. Müharibə və yaxud sülhə. Düşünürəm ki, Ermənistan əhalisi daha çox sülhə səs verəcək ki, nəinki müharibə. Amma məsələn, digər tərəfi ondan ibarətdir ki, keçirilən rəy sorğularında 39% əhali qrupu var ki, onlar bir tərəfdir. Bilmirlər ki, Robert Kosaryan, Samvel Karapetyan yaxud da Nikol Paşinyana səs versinlər. İndi namizədlər həmin seçki qrupunu əl almağa çalışır, həmin elektoratı və Nikol Paşinyan da hazırki seçki təbliğatı da apardığı mübarizədə məhz 39% bir tərəf elektoratı öz tərəfinə çəkməyə. Düşünürəm ki, Nikol Paşinyan həmin 39% elektoratı öz tərəfinə çəksə, seçkilərdə tam əminliklə qələbə çalacaq və parlamentdə konstitusiya çoxluğunu da alıb hökuməti tək başına formalaşdıra bilər.
Məhəmməd bəy, siz artıq Ermənistan daxilindəki proseslərdən söz açdınız, köçəryan məsələsinə də toxundunuz. Ancaq hazırda Nikol Paşinyan köçəryanla bağlı daha sərt bir mövqeyin sərgilənməsinin vacib olduğunu düşünür. Yəni, deyir, ümumiyyətlə o həbs olunmalıdır. Köçəryan da Paşinyanın, necə deyərlər, Ermənistanda uğur kimi görünən əslində addımlarına da öz təbiricə kölgə salmağa çalışır. Misal üçün, bu günlərdə az qala Ermənistanda toy bayram edilən bir hadisə var idi. Sezar özü yeriyən haubitsaları Fransadan alması. Köçəryan çıxdı, dedi ki, niyə buna ehtiyac duyurdu? Daha ucuz məhsullar da ala bilərdi. Ermənistan cəmiyyətində bəs Köçəryanın belə açıqlamaları necə qəbul olunur? Doğrudan da mı bugün Ermənistan cəmiyyəti Sezar üçün və yaxud da digər silahlar üçün milyonlarla xərcləməyə hazırdır, tək ki hərbi qüdrəti çox olsun, yoxsa hərbi xərclər azaldılsın, cəmiyyətin sosial rifahı daha yaxşı olsun, tərəziyə qoyanda hansı daha ağır gəlir? Bilirsiniz, Nikol Paşinyan hərbi xərclərin müəyyən qədər azalmaq istiqamətində də mesajlar vermişdi. Hətta silahlı qüvvələrin şəxsiyyətinin azaldılması istiqamətində plana malikdirlər və bu da Ermənistan cəmiyyətinə normal qarşılandı. Ermənistan hökuməti bilirsiniz ki, 2-ci Qarabağ müharibəsində, terror əməliyyatında onların tamamilə hərbi texnikası sıradan çıxıb və Ermənistan Rusiyadan silah alışını Nikol Paşinyan tamamilə sıfırlamaq, daha çox Qərblə, Fransa ilə, həmçinin Hindistanla silah alışı həyata keçirirlər. Təbii ki, bu Ermənistan silahlanmasıdır. Bu, əgər Ermənistan sülh istəyirsə, bu yaxşı bir hal deyil, silahlanmamalıdır. Düşünürəm ki, Ermənistan əhalisi hələ də onlarda müəyyən qədər revanşist əhval-ruhiyyə var. Çünki 30 il ərzində bu formalaşıb. Bunlar yenə də bilirsiniz ki, müharibə qorxusu var. Çünki Robert Koçaryan yenə də onlara bunu aşılayır. Həmçinin Samvel Karapetyan və hesab edirəm ki, Ermənistan əhalisi daha çox sülhə səs verər bu istiqamətdə. Necə 2021-ci ildə müharibə bitən kimi yenə də sülh üçün Nikol Paşinyana səs verdilər. İndi bunlar silahlar alır. Sezar Fransadan alıblar. Amma Robert Koçaryan deyir ki, ucuz silah bir növ Rusiyanı bu nəzərdə tutur. Və Robert Koçaryan bir növ əhaliyə də mesaj verir ki, baxın, mən bahalı silahlar almayacağam, ucuz silahlar gətirəcəm. Burada həm publikaya, Ermənistan əhalisinə mesaj verir ki, mən ucuz silahlar alacağam, daha çox pulu sosial yönümə xərcləyəcəm və Rusiyada mesaj verir ki, mən səninlə olacağam və səndən silahlar alacağam, nəinki Qərblə. Amma Ermənistan əhalisi hazırda nə silah, nə də başqa bir hərbi doktrina lazımdır. Bu günlər Ermənistan əhalisi üçün sosial rifah inkişaf lazımdır və bu müstəvidə də Nikol Paşinyan bütün strategiyasını o istiqamətdə qurub. Mən hesab edirəm ki, Azərbaycan və Türkiyə onsuz da Ermənistanın bu silah alışı məsələlərinə çox ciddi şəkildə nəzarət edir. Biz Ermənistanı nəzarətsiz buraxa bilmərik ki, Ermənistan gedib kifayət qədər silahları alsın və sonradan növbəti mərhələdə force major bir məqam yaransa, revanşistlər gəlsin, hər hansı təhdid olunsun region üçün, Azərbaycan üçün. Sadəcə olaraq indi Ermənistan bunu Rusiyadan tamamilə asılılığı qopartmaq, müəyyən öz imicini formalaşdırmaq istiqamətində düşünürəm ki, bu silahları alır. Çünki müxalifət də onun üzərinə gedir, deyir ki, silahlar yoxdur, müharibədə tamamilə sıradan çıxıb, silahların 70% Ermənistan hökuməti silah almır. Hesab edirəm ki, Nikol Paşinyan 28 mayda para keçirəcək, müəyyən o Fransadan aldığı silahı nümayiş edəcək. Amma Ermənistan əhalisi düşünürəm ki, daha çox nəinki silahlamaya, sülhə səs verəcək və sülhü istəyir.